Rafael Ağayev ve Qurban Tağıyev Azərbaycan Karate Federasiyasının World Karate Federation üzrə vitse prezidenti vəzifəsinə təyin olunublar. Doğru Xəbər Azərbaycan Qafqaz Info istinadən xəbər verir ki, digər dəyişiklik isə yığma komandamızla bağlıdır. Belə ki, Şahin Atamov kişilərdən ibarət yığma komandamızın baş məşqçisi təyin edilib. Ona Niyazi Əliyev və Rəşad Hüseynov kömək edəcəklər deyə məlumatda bildirilib.